gənclər maq efirdədir. Hər bir gənc öz hüquq və öhdəliklərini bilməlidir. Bəs başqalarınkini necə? Bugün maqda məhkəmə hüquq sistemində gənclərin rolundan danışacağıq. Əziz dostlar, FEMİDA Könüllülər Təşkilatının idarə heyətinin üzvləri bizim qonağımızdır. Xoş gəlmişsiniz. Çox sağ olun, dəvətiniz üçün təşəkkür edirəm. Nilgün, artıq 8 aydan çoxdur ki, məhz sizin təşkilat fəaliyyət göstərir. Bu ötən müddətdə hansı işlər görülüb? Bu barədə danışmağınızı istəyirdik. Bugün Azərbaycan dövlətində gənclərin həm ictimai, həm siyasi həyatda fəallığı göz qarşısındadır. Bunun da əsas səbəbi həm dövlət tərəfindən verilən dəstək, həmçinin gənclər siyasətinin də dövlət siyasətinin bir hissəsi olmasıdır. FEMİDA Könüllülər Təşkilatı da yarandığı ilk gündən əsas məqsədi olur ki, məhz hüquqşünas tələbələri məhkəmə hüquq sistemində rolunun artırılması, həmçinin dövlət tərəfindən aparılan vətəndaş məmnunluğunun artırılması siyasətinə dəstək göstərməkdir. FEMİDA Könüllülər Təşkilatı artıq 1 sentyabrdan itibarən fəaliyyətə başladı. Fəaliyyətə başladığı zaman 8 qurumda, 7 məhkəmə və məhkəmə hüquq şurasında bizim könüllərimiz fəaliyyətə başladı. İlkin pilot layihə olaraq könüllərimiz oktyabr, dekabr, noyabr, yanvar ayları ərzində fəaliyyətdə oldular və 134 könüllümüz məzun oldular. Daha sonra bizim fəaliyyətimiz daha da genişləndi. Belə ki, 1 yanvardan etibarən biz 21 məhkəmə və məhkəmə hüquq şurası olmaqla fəaliyyətimizi genişləndirdik. Bura Bakı, Abşeron və Sumqayıt şəhərlərində olan məhkəmələr daxil idi. Bizim növbəti fəaliyyətimiz isə 1 fevraldan etibarən başladı. 1 fevraldan etibarən 1 maya qədər olan dövrü əhatə edən könüllərimizin sayı isə 103 nəfərdir. Könüllərin təbii ki, bu proses dövründə qiymətləndirilməsi mərhələləri baş tutdu, onlara müxtəlif layihələr təşkil olundu. Biz əslində o qiymətləndirmə mövzusuna yenidən toxunacaq. Mənə maraqlıdır ki, bəs könüllü fəaliyyət necə təşkil olunur? Siz də könüllülə sizdən davam edək mövzusuna. Könüllər demək ilk olaraq bizim linkimiz vasitəsilə qeydiyyatdan keçirlər və onlar həmin qeydiyyatda öz şəxsi məlumatlarını, harada təhsil aldıqlarını, əvvəlki təcrübələri haqqında bizə ətraflı məlumatlar göndərdilər və daha sonra həmin məlumatlara əsasən namizədlər müsahibəyə dəvət olunur. Müsahibə mərhələsində onlara dünya görüşü ilə bağlı, namizədlərin hüquqi görüşü ilə bağlı, intizamla bağlı və yaxud da emosionallıqla bağlı müəyyən suallar verilir ki, həmin suallar əsasında da könüllülər daha sonra öz təhsil yerlərinə və yaxud da yaşayış yerlərinə uyğun olaraq müəyyən məhkəmələrə təyin olunurlar və bu təyin olunma mərhələsindən sonra artıq 40 gün ərzində onlarla monitorinqlər keçirilir. Könüllülər 60 gün müddətində məhkəmə hakiminin yanında, 30 gün ərzində isə ictimai zonada, arxivdə və yaxud da qəbul şöbəsində fəaliyyətdə olurlar. Bundan sonra isə monitoring zamanı könüllülərin ümumiyyətlə fəaliyyətlə razılıqları, ümumiyyətlə hər hansı bir təkliflərinin və yaxud da iradlarının olub-olmaması öyrənilir. Daha sonra könüllünün fəaliyyəti artıq bizdə 3 ay müddətində həftədə 4 dəfə olmaqla təşkil olunur və həmin 3 ay müddətin 1 ay hətta 40 gün sonra ilkin qiymətləndirmə mərhələsi baş tutur ki, bu qiymətləndirmə mərhələsində də kağız formatında baş verir və 5 açıq sual olmaqla, hansı ki bu suallarda həmin könüllünün məhkəmə hüquq sistemi ilə bağlı məlumatlılığı və bundan əlavə hüquq fəlsəfəsi, hüquq nəzəriyyəsi ilə bağlı məlumatların öyrənilməsindən ibarətdir və bu ilkin mərhələdən sonra ilkin qiymətləndirmə mərhələsi 50 bal olmaqla həyata keçirilir və daha sonra isə yekun qiymətləndirmə mərhələsi baş tutur ki, yekun qiymətləndirmə mərhələsi kompüter formatında 25 sual olmaqla həyata keçirilir ki, bu suallar da qapalı suallardır. Daha sonra yekun qiymətləndirmə də 50 bal təşkil edir və ilkin qiymətləndirmə və yekun qiymətləndirmə birlikdə 100 baldır. Bundan əlavə qiymətləndirmə mərhələsində həmçinin könüllərlə bağlı məhkəmənin rəyi də alınır, onların davamiyyəti ilə bağlı və digər özlə məhkəmədə olan davranışları və digər xüsusiyyətlərdə nəzərə alınmaqla onlara əlavə ballar hesablanır və həmin ballar əsasında da sertifikatlar verilir onlara, birinci, ikinci dərəcəli və digər dərəcəli olmaqla. Yəni əsasən hüquqşünas daha doğrusu yəni sırf hüquqşünas tələbələr sizdə könüllü olar, yoxsa necə ümumiyyətlə bəs marağı olan hüquqşünaslıq vəkili? Hüquqşünaslar və onlarla analoji ixtisaslar qəbul olunur. Məsələn, dövlət ictimai münasibətlər, beynəlxalq münasibətlərdən də bizim könüllərimiz var. Maraqlıdır. Bəs hansı layihələr həyata keçirilir sizin təşkilat tərəfindən? Bizim təşkilatın həyata keçirdiyi layihələr daha çox Nilgün xanımın dediyi kimi məqsədlərə yönəlik fəaliyyətlərdir, hansılar ki, konkret məqsədə çatmağa yönəlibdir. Bu layihələrdən ilki arbitrajın layihəsi idi, hansı ki, həmin vaxtı arbitrajla bağlı yeni qanun qəbul olmuşdu. Bu zaman biz
qərar aldıq ki, könüllərimizin arbitrajla bağlı savadlılığını artırmaq üçün bir təlim təşkil edək. Arbitraj tam olaraq istədiyim mənasında açıqlamasını verəsiz ki, çünki bu sahəni bilməyənlər də bilsinlər. Təbii ki. Arbitraj məhkəmə prosesindən kənar, daha çox tərəflərin qarşılıqlı razılığına əsasən həyata keçirilən bir prosesdir. Hansı ki, sonda qərar qəbul olunur, tərəflərin hər ikisi üçün məcburi olur və icrası hər iki tərəf üçün də tanınır. Dövlət tərəfindən icrası təmin olunur bir növ. Arbitrajla bağlı həyata keçirdiyimiz bu təlimdə ilk olaraq Azərbaycanın Arbitraj Asosiasiyasının prezidenti Kamelya xanım təlimdə iştirak elədi və o qanunun, həmin o arbitraj haqqında qanunun qəbul olma prosesində əsas götürülən meyarlarla bağlı bizə məlumat verdi ətraflı. Bu sahədə geniş təcrübəsi olan həmçinin də arbitraj haqqında qanunun formalaşdırılmasında, qəbul olmasında iştirak etmiş Kamelya xanım ilk təlimimizdə iştirak etmişdi və öz təcrübəsi, həmçinin də qanunun qəbul olma prosesində əsas götürülən meyarlar haqqında könüllərimizə ətraflı məlumat vermişdi. Daha sonra isə arbitrajla bağlı xüsusi ixtisaslaşmış hüquqşünas olan Toğrul Quluzadə təlimdə iştirak elədi və biz planlaşdırmışıq ki, arbitrajın layihəsində 3 layihə və sonda isə bağlanış mərasimi təşkil olunsun. Yəni hələ ki arbitrajın layihəsi davam etməkdədir. Bizim bir digər layihəmiz Legal Meetup layihəsidir. Hansı ki, bu layihə vasitəsilə biz məqsədə almışıq ki, geniş təcrübəyə malik olan hüquqşünaslarla könüllərimizin görüşünü təşkil edək. Hansı ki, bu görüşlərdə daha çox həmin hüquqşünasların peşə təcrübələri, onların karyeralarında keçdikləri yol barəsində könüllərimizə məlumat veriləcəkdir. Bu layihədə də həmçinin ilk olaraq Ali Məhkəmənin sədr müavini Çingiz Əsgərov iştirak etmişdi. Daha sonra isə bu yaxınlarda Ombudsman da iştirakıyla Legal Meetup layihəsinin ikinci buraxılışı həyata keçirildi, ikinci təlim həyata keçirildi. Bu buraxılışda Səbinə xanım öz təcrübəsi haqqında könüllərimizə ətraflı məlumat vermişdi. Və bizim bir digər layihəmiz isə Viktorina, yəni hüquqi kazuslar üzrə layihədir. Hansı ki, bu layihə onu belə deyək, əsas götürmüşdü ki, bu layihə həyata keçiriləndə könüllərimizin asudə vaxtlarında onların hüquqi araşdırma, əsaslandırma kimi bacarıqlarını da inkişaf elətdirmək məqsədindən biz onlara həftə sonlarında müxtəlif hüquq sahələrlə bağlı kazuslar, yəni müəyyən situasiyalara uyğun suallar ünvanlayırıq. Hansı ki, bu suallar sırf Ali Məhkəmənin və Konstitusiya Məhkəməsinin qəbul elədiyi plenum qərarlarla bağlı olur. Və ən doğru cavabı ən tez zamanda bizə göndərən tələbələr müxtəlif hədiyyələrlə mükafatlandırılır. Bir digər layihəmiz isə gündəlik hüquq layihəsidir. Gündəlik hüquq layihəsi çərçivəsində bizim geniş auditoriyamızda bilirik ki, hüquqşünaslar və qeyri-hüquqşünaslar var və bu auditoriyanın diqqətinə vacib hüquqi normaları Ali Məhkəmənin, Konstitusiya Məhkəməsinin bir sıra plenum qərarları paylaşılacaq onlarla, hansı ki, bu həm məlumatlandırma, həm də təkrar xarakteri daşıyır ki, biz bu normalarla bağlı öz könüllərimizə, digər biz izləyən auditoriyaya hüquqi savadlılığını artırmağı planlaşdırmışıq bu layihə vasitəsindən. Və bir digər və deyərdim son layihəmiz də deyək, həyata keçirəcəyimiz əsas layihələrdən biri Femida Podcast layihəsi olacaq. Biz bu layihəni hələ ki planlaşdırırıq, yəni ola bilər hansı bir dəyişiklik olsun, mən burada bəzi məsələlər qeyd edəndən sonra, amma əsas etibarilə Femida Podcast layihəsində daha çox bayaq da dediyim kimi geniş təcrübəyə sahib olan hüquqşünaslar dəvət olunacaq. Hansılar ki, ilk olaraq biz planlaşdırırıq, müəyyən forumlar yaradılacaq. Bizim könüllərimiz üçün həmin hüquqşünasla bağlı məlumatlandırma işləri aparılacaq və həmin könüllərin üçün maraqlı olan suallar həmin belə deyək, hüquqşünasa qonağımıza ünvanlanacaq və ola bilər digər formatlarda da olar, yəni sadə podcast versiyasında da olar. Yəni əsasən hüquq sahəsində podcast videoları çəkilməsi planlaşdırılır. Yəni həm gənclərə hüquqi sahədə müəyyən mənada biliklər qazanmasına və maariflənməsinə kömək edirsiniz, həm də eyni zamanda hüquqi sahənin də bir növ siz yaxşı mənada tətbiqatını aparırsınız deyə bilərik. Çox sağ olun kifayət qədər doğru məlumat verdiyiniz üçün. Nilgün xanım, bəs maraqlıdır. Belə bir sual da vermək istəyirəm sizə. Femida könüllərin təsis edilməsi və bugünkü fəaliyyəti ümumi nəzər yetirsək, əsasən nəyə əsaslanır və daha doğrusu nələr qazandırır həm də şagirdlərə, könüllərə? Buyurun, sizlə bu arada danışırsınız.
Biz üçümüz də hüquq tələbələriyik. Yəni biz artıq təhsil illərimizin sonuna gəlirik. 3-cü və ya 4-cü kurslardayıq. Biz özümüz də əvvəllər könüllü olurduq məhkəmələrdə. Biz görürdük ki, hər məhkəmədə könüllü fəaliyyəti başqa bir formatdadır və digər məhkəmələrdə olan könüllülər arasında bir şəbəkə yoxdur. Biz sadəcə öz universitetimizdə olan hüquq tələbələri ilə danışırdıq və ya hər hansı bir yəni ildə çox az sayda olan yarışlarda və s. digər tələbələri tanımaq şansı əldə edirdik. Biz özümüz bu ilin yay aylarında Ali Məhkəmədə könüllü olarkən belə bir fikrə gəldik ki, bir vahidləşdirilmiş sistem yaradılmalıdır ki, məhz məhkəmə hüquq sistemində könüllü fəaliyyətini təşkil etsin. Biz bu fikrimizi də rəhbərliyə bildirdikdən sonra təbii ki, onların da dəstəyi ilə belə bir təşkilatın yaradılmasına nail olduq. Gənclərin təşəbbüsü ilə yaranıb onda bəli, bu təşkilat? Bəli, qeyd etdiyimiz kimi bu sırf bir qrup gənclərin təşəbbüsü ilə yaradılmışdır. Mən və mənim digər həmkarlarım, sədr müavirlərim, Rafael və Xatın da bu prosesə iştirak etmişdi. Daha sonra biz bu müddət ərzində, yəni sıfırdan başlasaq da, öz könülləri cəlb edə bildik öz fəaliyyətimizə. Bu gedişatda hətta biz Ədliyyə Nazirliyinin qeyri dövlət qurumlarının reyestrinə də daxil edildik. Yəni, fəaliyyət bu formada ilərlədi. Təbii ki, hələ də inkişaf yolundadır. Hər gün biz yeni bir layihələr sürürük, bəzi formatları dəyişdiririk. Könüllərlə təbii ki, inteqrasiya halındayıq. Onlardan gələn təklifləri, şikayətləri dəyərləndiririk. Öz fəaliyyətimizi inkişaf etdirməyə çalışırıq. Və görürük ki, artıq könüllərimiz arasında da bir vahid şəbəkə formalaşıb. Onlar həm digər könüllü yoldaşları ilə bir kommunikasiya halındadırlar, həmçinin fəaliyyətdə olduqları məhkəmə qurumlarında da həm rəhbər şəxslərlə, həmçinin kollektivlə yaxın, yəni münasibətdədirlər. Hansı ki, bu onların gələcək fəaliyyətində düşünürəm ki, çox önəmli rol daşıyacaq. Çünki bizdə könüllü olan şəxslər, yəni 3 ay müddətinə könüllü fəaliyyətdə olurlar və bizdə könüllü fəaliyyəti step 1 və step 2 formatındadır. Könüllü əvvəl 1-ci instansiya məhkəmələrində, daha sonra isə imtahandan keçdikdən sonra apellyasiya və kasas instansiyası məhkəmələrində fəaliyyətdə olur və qısa bir müddət ərzində o bütün məhkəmə hüquq sistemi haqqında, yəni kifayət qədər məlumatlı olur. Təbii ki, bunu tədris müddəti sadəcə universitetdə bunu əldə etmək olmur. Hüquq elə sahədir ki, yəni tədris metodu ağırdır. Yəni tələbə özü sadəcə buna vaxt tapa bilmir. Biz də yəni bunu təklif edirik ki, könüllü artıq məzun olduqda biz onu əmək bazarına müasir, bütün tələblərə cavab verən bir kadr kimi yetişdiririk. Bəs bu layihələrə, həmin o gənclərin marağı hansı səviyyədədir? Çünki indi texnologiya dövrüdür və daha çox innovativ yeniliklərə gənclər maraq edir, amma bu cür təbii ki, bizə layihələr də lazımdır ki, çünki həm də gənclər öz hüquqlarını da yaxşı bilməlidirlər, bu sahədə də yaxşı fəaliyyət göstərməlidirlər. Necə maraq göstərirlər? Düşünürəm ki, texnologiya nə qədər inkişaf etsə də, insan münasibətləri elə bir şeydir ki, sözsüz. Hər zaman texnologiya ilə idarə oluna bilməz. Yəni, biz bunu, məncə, tibb və hüquq sahəsində hər zaman görəcəyik ki, heç bir texnologiya bunu əvəzləyə bilməyəcək. Yəni, hüquq sahəsində düşünürəm ki, yəni, süni zəkalı bir hüquqşünası təsəvvür edə bilmirsə, yəqin ki, deyil. Yəqin ki, yox. Həmçinin bu, düşünürük ki, yəni, hüquq fəlsəfəsinə də tərsdir. Çünki hər bir hakimin, hər bir vəkilin də öz yanaşması olur. Düşünürəm ki, hüquq və tibb sahəsi elə bir sahədir ki, burada insan münasibətləri faktoru önəmli rol daşıyır və texnologiyanın bunu əvəzləməsi uzun bir vaxt ala bilər. Hətta ola bilər ki, bu baş tutmasın. Təbii ki, bunu bilə bilməliyik. Gənclərin marağı isə, yəni düşünürəm ki, hüquq elə bir sahədir ki, gənclər universitetdə ilk daxil olduğu andan son çatacaqları məqsədi düşünürlər. Bəziləri hakim olmaq istəyir, bəziləri vəkil olmaq istəyir. Yəni, biz də yəni, görürdük ki, məsələn, birinci kursda olanda məhkəmələrə giriş, çıxış təbii ki, hər zaman rahat olmur və biz o yerlərə gedəndə çox həyəcanlanırdıq. Bizə çox maraqlı gəlirdi, yəni, düşünürdük ki, kaş burada işləyərdik və s. Tez bitirmək istəyirik universitet illərini. Amma gənclərin marağı ona görə kifayət qədərdir ki, gənclər məzun olmadan da və ya hər hansı bir yəni, vakansiya gözləmədən tələbəlik illərindən etibarən bu fürsəti əldə edirlər. Yəni, onlar orada yəni, bütün proseslərdə iştirak edirlər. Həm məhkəmə proseslərində olurlar, həm dəftərxananın, arxivin və ya məhkəmə hakiminin yanında. Yəni, təbii ki, bu qərarlar... Hər şey əl çatandır. Bəli, yəni, hər şey əl çatandır. Həm
birinci instansiya məhkəmələrində, həm də yuxarı instansiya məhkəmələrində. Ona görə də gənclərin cəlb edilməsi və s. ilə bağlı heç bir problem yaşamamışıq, belə deyək. Yəni, yarandığı ilk gündən etibarən təşkilat yəni, könüllərə nə vəd edəcəyini bildirdikdən sonra daim yəni, qeydiyyatımız açıq olubdur və bugünə qədər qeydiyyatdan 1000-dən çox şəxs qeydiyyatdan keçibdir. Onların 5-12 şəxs müsahibəyə dəvət olunublar və qeyd etdiyim kimi 134 könüllü məzun olub, 103 şəxs indi fəaliyyətdədir. May ayının əvvəlindən etibarən isə 120 nəfərə yaxın şəxsin fəaliyyətə başlaması gözlənir. Və təbii ki, hələ də qeydiyyatdan keçənlər var. Könül xanım deyilər. Könüllülər, könüllü fəaliyyəti təbii ki, sizin FEMDA Könüllər Təşkilatında bir növ görürlər. Bəs əməkdaşlıq necə? Bununla bağlı maraqları var mı? Bəli, bu sayıya toxunmaq istəyərdim. Könüllər ümumiyyətlə təşkilata yarandığı gündən etibarən marağı həddindən artıq çoxdur. Onlardan hətta bəziləri, hətta çoxu deyərdim ki, bizim təşkilatda təmsil olmaq üçün bizə müraciət ediblər. Müxtəlif departamentlərdə təmsil olunmaq məqsədi ilə ümumiyyətlə düşünürəm ki, könüllərin də məqsədlərindən biri təşkilatımızın daha da böyüməsinə səbəb olmaqdır, yardım göstərməkdir bunda bir növ. Və hal-hazırda, məsələn, könüllərlə iş departamentinə də əməkdaş qəbulu prosesindəyik. Müsahibəyə həddindən artıq çox könüllü müraciət edib bizim üçün, müsahibələrdə iştirak edib bununla bağlı. Və düşünürəm ki, onların hər birinin bu sahəyə olan həvəsi bizim təşkilatımızın daha da böyüməsinə və gələcəkdə daha çox insan kütləsinə çatmamıza səbəb olacaq. Bəs bu təşkilatın PR məsələləri necə həll olur? Ümumiyyətlə, hansı maarifləndirmə işləri aparılır? Həyata keçirilmiş layihə hər nə qədər ideal bir layihə olsa da, o əgər düzgün auditoriyaya çatdırılmırsa və düzgün şəkildə çatdırılmırsa, bu zaman ciddi problemlər olacaq. Bu baxımdan biz PR strategiyasını bəzi prinsiplər əsasında qurmuşuq. Bu prinsiplər əsasən əl çatanlıq, tezlik və obyektivlikdir. Belə ki, biz hər bir layihədə keyfiyyəti təmin etmək məqsədində müəyyən bir kvota müəyyənləşdiririk. Hansı ki, bu kvota əsasında biz tədbirlərdə maksimum nə qədər tələbənin iştirak edəcəyini müəyyənləşdiririk. Ən çox həvəsli olan və bu layihəyə həqiqətən də maraq göstərən üzvlərimizi biz çalışırıq ki, həmin layihədə iştirakını təmin edək. Bunda müəyyən üsullarla ola bilər müsahibə, ola bilər müəyyən anketlərin tərtib olunması vasitəsindən həyata keçiririk. İlki məlumatlandırma işləri aparıldıqdan sonra müəyyən bir müddət bu proses davam edir və sonda bu prosesin nəticəsində həmin layihə həyata keçirilir və həyata keçirildikdən sonra biz artıq həmin layihə ilə bağlı statistika tərtib edirik, həmin layihədə nə qədər könüllü faydalanmışdır və s. kimi. Bundan əlavə, biz hər bir layihədən öncə həmin layihənin uzun müddətli olması üçün PR tədbirlər planı hazırlayırıq. Hansı ki, bu PR tədbirlər planında hər bir layihənin ən az növbəti 10 həftə ərzində hansı şəkildə davam edəcəyi, həmin tədbiri materialları ilə bağlı məlumatlar veririk ki, tələbələrə aydın olsun ki, artıq bu layihənin məqsədi nədir və bu layihəyə qoşulduqları tədbirdə onlar hansı bacarıqları əldə edəcəklər. Bu da bizim PR tədbirlər planımızın, PR strategiyamızın əsasını təşkil edir. Paytaxtı bildik, bəs regionlarda necə? İstərdik bu barədə bəs geniş danışaq. Hüquq tələbələri yəni günü-gündən artır. Hüquq sahəsində olan maraq da həddindən artıq çoxdur. Həm təkcə Bakıda yox, təbii ki, Naxçıvan Muxtar Respublikasında da Naxçıvan Dövlət Universitetinin hüquqşünaslıq ixtisasında təhsil alan bir çox tələbə var. Və biz görürdük ki, bizə gələn sorğulardan, təkliflərdən orada yaşayan, təhsil alan tələbələr FEMDA Könüllülər Təşkilatının orada da fəaliyyət göstərməsini istəyirlər və biz də bu məqsədə nail olmaq üçün mart ayında Naxçıvana səfər etdik. Burada həm Naxçıvan Dövlət Universiteti ilə, həm Naxçıvan Muxtar Respublikasının Ali Məhkəməsi ilə görüşlər keçirdik. Naxçıvan Dövlət Universiteti ilə artıq FEMDA Könüllülər Təşkilatının arasında memorandum var. Bu əməkdaşlığa istinad edərək hazırda FEMDA Könüllülər Təşkilatının Naxçıvan nümayəndəliyi fəaliyyət göstərir. Qeydiyyat Naxçıvan üçün açıqdır. Hətta biz bunun elanını keçən həftə sosial media şəbəkələrimizdə paylaşdıq. Qısa müddət keçməsinə baxmayaraq artıq 100 nəfərə yaxın bir sayda tələbələr qeydiyyatdan keçiblər, müsahibəyə dəvət olunublar və aprelin ortalarından etibarən onların da həm Naxçıvan Şəhər Məhkəməsində, həm də Naxçıvan ixtisaslaşmış məhkəmələrində də fəaliyyət göstərməsi planlaşdırılır. Hətta biz yayda da belə bir layihə düşünürük ki, bir çox tələbə yay ayları ərzində öz doğulduqları, yaşadıqları ərazilərə geri dönürlər.
Düşünürük ki, əgər tələbələrdən, könüllülərdən belə bir tələb gəlsə, biz yay ayları ərzində qısa bir layihə formatında onların olduqları şəhər və rayonda məhkəmələrdə fəaliyyətini təmin etməyi düşünürük. Rayonlarda da yəni fəaliyyətimiz genişlənəcəyini düşünürük. Yəni qısa bir müddətli fəaliyyət göstərirsiniz, amma bununla yanaşı bir çox layihələr artıq imza atmışsınız və maraq da yarada bilmişsiniz. Sizə bu işdə uğurlar arz edirik. Gələcək layihələrdə, gələcək bir növ işlərdə daha böyük nailiyyətlər əldə edəcəksiniz. Çox sağ olun. Çox sağ olun. Həmişə olduğu kimi bu dəfə də maqlar bizim maraqlı süjetlə görüşümüzə gəliblər. Gəlin birlikdə onu izləyək. Miras deyəndə hər kəsin ağlına ev, maşın, pul və digər mülkiyyət növləri gəlir. Lakin texnologiyanın inkişaf etməsi ilə miras anlayışı dəyişib. Hal-hazırda insanlar öz sosial şəbəkə hesablarını və mail adreslərini miras kimi qoya bilərlər. İndiki dövrdə internet həyatımızın mərkəzindədir. İnsanlar arasında ünsiyyətdən alış-verişə qədər həyatımızın bütün sahələrinə təsir edən internet özü ilə bərabər bir çox sosial və hüquqi problemlər gətirib. Instagram, YouTube, TikTok və digər sosial platformaları insanlar yalnız sosiallaşmaq üçün deyil, həm də gəlir qazanmaq üçün istifadə edirlər. Bununla da influencer, YouTuber kimi yeni peşələr yaranır. Təbii ki, bütün bu yeniliklər miras anlayışına da təsir göstərir. Instagram, Facebook, TikTok kimi sosial mediyalarda hesablar, mail ünvanları, onlayn alış-veriş tətbiqlərindəki hesablarımız rəqəmsal miras anlayışını formalaşdırır. Bir sıra tətbiqlərdə miras əlaqələri funksiyası var. Miras əlaqələri bölməsində bir insan öldükdən sonra şəxsi məlumatlarına kimin giriş edə biləcəyini qeyd edə bilər. Bu şəxsi məlumatlara şəkilləri, videoları, yazışmaları, əlaqələri, yüklədiyi tətbiqlər və s. aiddir. Tətbiqlərin bir çoxunda miras əlaqələri funksiyası var, lakin hər birində proses fərqlidir. 2021-ci ilin dekabr ayında Apple şəxsin ölümündən sonra hesabına daxil olmaq üçün bir və ya bir neçə etibarlı şəxsi seçməyə imkan verən miras kontaktları təqdim etdi. Həmin insan təyin olunmuş kontaktla giriş açarı yaradıb paylaşır. Öldükdən sonra varisi onun Apple hesabına daxil olmaq üçün giriş tələb etməli, paylaşdığı açarı təqdim etməli və ölüm şəhadətnaməsini yükləməlidir. Facebook insan öləndə hesabını idarə edə biləcək miras kontakt əlavə etməyə imkan verir. Miras kontakt şəxsi yalnız mən yazılarına baxa, xatirə yazısını bağlaya, profilini və örtüyü şəklini dəyişdirə və hesabının silinməsini tələb edə bilər. Bununla belə miras əlaqə yalnız hesab yadda saxlandıqdan sonra bu fəaliyyətləri həyata keçirə bilər. Təəssüf ki, Twitterin nə hesabı xatırlamaq, nə də miras əlaqə məlumatlarını təqdim etmə imkanı var. O, həmçinin mərhumla qohumluğunun aslı olmayaraq, heç kimi hesaba girişi təmin etmir. Buna baxmayaraq, səlahiyyətli şəxs və ölən şəxsin ailə üzvü, ölən şəxs haqqında əlavə məlumat, şəxsiyyət vəsiqəsinin surəti və mərhumun ölüm şəhadətnaməsinin surətini təqdim etdikdən sonra hesabı deaktiv etmək üçün Twitter ilə əlaqə saxlaya bilər. Facebookun sahibi olduğu Instagram da Facebooka bənzəyən profili yadda saxlamaq və silmək funksiyalarını daşıyır. Ancaq miras kontakt əlavə etmək seçimini təklif etmir. Bunun əvəzinə hər kəs ölüm sənədi təqdim edərək hesabın xatırlanması üçün sorğu verə bilər. LinkedIn də hazırda miras üçün heç bir funksiya təklif etmir. O, yalnız vəfat etmiş üzvün hesabını xatırlamaq və ya bağlamaq funksiyasını təklif edir. Rəqəmsal mirasın planlaşdırılması çətin görünə bilər. Lakin bəzi tətbiqlərdə hələ də miras bölməsi aktiv olmayıb və bu daha vacibdir. Şübhəsiz ki, heç kim məlumatlarının itməsini və ya sui-istifadə olmasını istəməz. Bəli dostlar, beləcə bir buraxılışın da sonuna gəldik. Gənclərin güzgüsü Maqda başqa hansı mövzular görmək istəyirsinizsə, bizə sosial şəbəkə hesablarına yazmağı unutmayın. Sağ olun, salamat qalın.